Sənin Müslümanın qəbulunda olanda sənin Müslümanın növbən çatsın versin. Sahil babamın qəbulunda olanda. Deyiz, hər erməni öldürənə mən ev verməliyəm. Mən sənə mənzil verməyəcəm. Kanalımıza müraciət edən 1-ci Qarabağ müharibəsi veteranı Fuad Teymurov bildirir ki, o ev növbəsinə yazılmasına baxmayaraq evlə təmin edilmir. Deyir ki, adiyyatı qurumları olan müraciətinin nəticəsiz qalması səbəbi ilə məhkəməyə müraciət edib və hər iki məhkəmədə qalib gəlib. Lakin 3 il keçməsinə baxmayaraq hələ də ona ev verilmir. Təfərrüatlar video reportajda. Və o cümlədə hərbi xidmət xidməti vəzifəsini yerinə yetirməklə əlaqədar əlil müəyyən edilmiş və gözdən əlil olan şəxslər, habelə uşaq üçün sosial xidmətlər müəssisələrinin təhsil müəssisələrinin valideyni itirmiş və valideyninin himayəsində məhrum olmuş mənzilin sosial məşəhət şəraiti yaxşılaşmaq barədə əlavə tədbiri haqqında sərəncam vermişdir. Bu sərəncama baxmayaraq, yenə də, deyim də, Bakı şəhəri 16 avqust 2001-ci ildə bu 42 nömrəli S sərəncama əsasında. Yenə də burada deyir ki, fərqi yoxdur Azərbaycan Respublikası müdafiəsi zamanı və yaxud da vətən müharibəsindən heç bir qanunlarda yoxdur. Adı pensiya haqqında qanunu, Müdafiə Nazirliyinin qanununda hamısı hərbi xidmət vəzifəsini yerinə yetirən, xidməti vəzifəsini yerinə yetirən zamanı kimlər müharibə əlləri sayılır? Bu status qanunları, buna baxmayan Sahil baba fırladır o üzə, bu üzə, dəllalları çırqıraqdan, bıçaqdan ki, hə, 5-3 manat ver, biz sənə işi və həll edeyim. Bu nə deməkdir? Bu nə haqqı saxdır? Mən qanunumda mənzil növbəsini deyəmişim. 23 ildə 2 övladım var. Biri qız, biri oğlan. Bunlara o qalmağımız yerim yox. Mənzil şəraitim pis. Özüm də onkoloji xəstəyəm, 9 mərtəbədə qalıram, çıxa bilmirəm. Vəziyyət o dərəcədə ağırdır. Sizdən xahiş edirəm, hörmətli prezident. Bu məktubu, mən hələm sizin prezident administratorum, Natiq Əmirovun da qəbulunda olmuşam, Fikrət Məmmədovun da qəbulunda olmuşam, o icra şöbəsinin qəbulunda olmuşam, Yasamalı rayon şöbəsinin qəbulunda. Heç biri, hələ söz verilər ki, verilir ki, amma Sahil Babayev məhkəmə qərarını iqnal eləyərək heç birini riayət eləmir. Özü üçün yazır ki, biz sənə ev verə bilmərik. Niyəsə hərbi xidmət vəzifəsini yerinə yetirir, xidməti vəzifəsini yerinə yetirir. Xidməti vəzifəsini yerinə bu hərbi haqqında qanunun 10-cu maddəsində yazılır ki, bunlar müharibə əlilləri sayılır. O, mən hərbi xidmət vəzifəsini yerinə müharibə şəraitində olub. Həm də veteran statusum var. Həm müharibənin Qazdamda, Paparabəndində, Füzulisində vuruşmuşam. O nə deməkdir hərbi? Hərbidə olmuşam da, qıraq yerdə olmamışam, Azərbaycan Respublikasının müdafiəsi zamanı olmuşam da, Azərbaycanda olmuşam da. Bu, Azərbaycan müdafiəsi zamanı o vaxt onları ona görə veriblər ki, onlar hərbidə olmayıblar. Onlar kənar, könüllü olduqlarına görə Azərbaycan Respublikasının müdafiəsi kimi gedirlər. Sizdən hörmətli prezident, sizdən xahiş edirəm, Sahil Babayev, bütün qanunları zid hərəkət edərək, cinayət hərəkətlərinin 356-cı maddəsini pozaraq, hələ bunun inzibati xətalar məcəlləsini də pozaraq, üstəlik, icra haqqında qanunun icra edə olunan qarşı heç bir iddia qaldırmır. Niyə görə buna qarşı cinayət işi qaldırmır? Heç bir dövlətdə, heç bir ölkədə məhkəmə qərarını icra etməkdən boyun qaçıra bilməz. Amma Sahil Babayev deyə apar bunu vur hakimin başına. Bu dərəcədə Sahil Babayev şey olub, hüquqları pozur, əlillərin hüquqları, həm insan hüquqlarını demirəm. Bu qədər insan hüququnun pozmasına baxmayaraq, bütün dünya, bütün dövlət, bütün Avropa öz Avropa hüquqlarını qabağa verir ki, mənim qərarımı icra eləməlidir. Nə oldu Azərbaycan məhkəmələri bu dərəcədə aşağıdır ki, Sahil Baba məhkəmə qərarını icra etməkdən boyun qaçırır. Xahiş edirəm, cənab prezident, bu məktubu sizə ünvanlara, bu prezidentin əsasında mən buna deyirəm ki, xahiş olunur ki, bu prezidenti də çatdırılsın. Ki, bu Sahil Baba, mən bütün distansiyalara qədər, Fikrət Məmmədovun da qəbulunda olmuşam, bayaq da dedim, Sahil Babayevin də qəbulunda olmuşam. İcra şöbəsinin də qəbul, idarəsinin şöbəsinin qəbulunda olmuşam. Özümün Yasamal rayon icra şöbəsində də olur. Hamısı boyun qaçırırlar. Heç bir biz eləyəcəyik. 3 ildir ki, hələ mən mənzilimi ala bilmirəm. Mən çoxdan mənzil almalıyam. Hələn ki, mənzilimi iqnol edir Sahil Babayev. Apar deyir, vur hakim başına. Bu dərəcədə haramçılıq, qudurğanlıq olar. Sizdən xahiş edirəm, mənə köməkli edin. Mən indi, mən 350 manat hər ay, bir də müqaviləm də var. Müqaviləm də var ki, hər il müqavilə bağlayıram bu şeylə, vətəndaşla ki, mən kirayədə qalım. 9-cu mərtəbəyə düşüb çıxa bilməm, həyət evimdə qalıram.
Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.